yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Nicat Şakirlinin qolunu itirdiyi qəzada adı hallanan Zaur İskəndərov Baku TV-yə açıqlama verib. Bakus xəbər verir ki, bloger qəza zamanı hər hansı xəsarət almasını təksib edib. Mən 10 saata yaxındır buradayam. Qoy, elə bilsinlər ki, mən də ölmüşəm. Nicatı mən xəstəxanada görmüşəm. Uzaqdan gördüm, yaxına gedə bilmədim. Son məlumat budur ki, vəziyyəti qənaət bəxşdir və çətin də olsa danışır. Qolu amputasiya olunub. Bir də burnunda qırığı var. Qəza zamanı avtomobili Nicatın özü idarə edib. Yanında rəhmətə gedən dostumuz Ruslan idi. Telefonlar cibimdədir və heç kimə cavab vermirəm. Çünki indi o halda deyiləm. Yalan məlumatlar həmişə olub. Xahiş edirəm ki, heç kim dezinformasiya yaymasın. Kimsə dəqiq görmək istəyirsə gəlib məni burada görə bilər.